bildiyim üçün, yəni dünəndən bu yana artıq, yəni istər sosial şəbəkələrdə, istər media mənsubları öz aramızda müzakirələr gedib, Robert Krasneçkin gedişindən sonra İğmanın boş qalmış postu və böyük əksəriyyət demək olar, tümlüklə Qurban Qurbanov deyirlər. Həmin Qurban Qurbanov ki, Qarabağla lazım olan bütün uğurlara çatır. İstər çempionluq olsun, istər ölkə kuboku, istər Avroliqan qrupu və pik olan Çempionlar Liqasının qrup mərhələsi. Və bir məşçinin, elə deyək, məşçinin zirvəsinə yüksəlməsi üçün Azərbaycanlı məşçinin məncə iki əsas şey ola bilər. Biri legioner həyatı yaşamaq, Avropada hansısa bir klubu çalışdırmaq, biri də millinin başına keçmək. Və yaş artıq 45. Müəyyən böyük bir təcrübəyə sahibsiz artıq yaş da yaş üstünə gəlir. Yəni, bugün çalışdırmayıb, nə vaxt çalışdıracaqsınız? Əgər belə bir təklif olsa Arpa rəhbərindən, Qurban Qurbanovun cavabı nə olur? Sizin önəmlətini istiqamət vermədi. İstiqamət vermədi. Belə bir dəkən, belə bir şahid olunsunuz ki, dəfələrlə bu söhbətlər olub, hər məşik dəyişikliyində fikirlər səslənir. Qurban, mən çox xahiş edirəm. Bu gün təklif olsa Qurban Qurbanov cavab. Hə, olar yoxsa yox. Gələyə danışaqlar. Mən cavab verməyəcəksiniz. Mən bugün hər hansı bir fikir söyləmək də mənim bilgi olmaz. Bugün mənim bir fikri hamını atlet qoruna yaydıra bilər. Gəlin, məhsizlik izni həm də onunla hazırlaşaq, əgər də ağır səfərə gedir. Çünki bugün hər hansı bir fikir böyük bir rezonans yarada bilər və hamımızda düşünürlər olacaq Qurban Qurbanovun fikrində. Nə yazdır, nə dedi, əgər bu gəlin belə qoyaq kənara hamımız tabi fikirlər. Atlet qoyundan ondan sonra danışarız. Ondan sonra çox farklı bir şey, necə geçər olar. Ondan əlavə, yəni dediyim kimi, belə bir fikir hal-hazırda girişmək mənim üçün mənə düzgün olmaz. Çünki hamımızın növbədə profesyonel şəxslər eləməliyik və aşırı mənim üçün öz gözlənməz oldu yolların ayrılması. Belə bir tam özünə sıxmışdır, belə hamımızın da sıxmışdır. Bu qədər mənim bir gün içində düşünürəm, cavab verməyi də özüm deyəsəm, bir şey açıqlı tərəfdən yoxsun olmaz və bu hamıya məsulət edək və məsulət olar. Qurban Bey, sadəcə biz yazı yazanda və yaxud biz öz fikrimizi bildirəndə orada Qurban Qurbanovla möhür olmalıdır. Biz bilməliyik ki, sizin, çünki biz danışırıq belə, bəlkə sizə təklif olub, dəvət olub, danışıq olub və siz buna razı deyilsiniz. İki cəhbədə çalışmağa hazır deyilsiniz və yaxud Qarabağı qoyub getmək istəmirsiniz. Yəni ona görə sizin fikrimiz. Ona görə, yox, açıq bilmək istəyirik orada. Yəni, həqiqətən, dediyim kimi, qoyunazı sabah digəri, sabah yolu tədəllər olmuşsun, bir sual, digəri bir sual, digəri əhəbbə cavab vermişsən, bizə verməm səhətin. Oya gəlin belə hamı görürük, inşallah bu yaxud söyləyək kənara, çünki belə tezliklə, nə mən fikir bildirir, nə siz gəlin qərar verin, nə siz düşünün, belə biraz düzgün olmaq. İnşallah gəlin qalsın sonraya, daha doğrusu aparatlar indiyəcək, ondan sonra onların fikrinə sonra bizim fikir bildirirəyik, sizin başqa məşqlərdə kimsə olsa belə bir şey bizim üçün bizdən. Ama belə, hamımız çalışırıq, həm də bu çatı üçün ən qoğda basmağa çalışmalı görüşürüz.